Paytaxtın bu gecəsi baş verən yanğın hadisəsinə də şahidlik edib. Yasamalı rayonunda əqli qüsurlu ailənin mənzilində baş verən yanğının qarşısı alınsa da, mənzilin bir otağı tamamilə yanıb. Rayonun Dadaş Bünyadzadə küçəsi ev 44 ünvanında yaşayan 60 yaşlı Fərhad Məmmədova məxsus bir mərtəbəli evdə qeydə alınan yanğını elə ev sahibləri özləri görüb. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətt xidmətinə məlumat daxil olan kimi, həmin ünvana Yasamal rayon dövlət yanğından mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Amma yanğın söndürənlər gələnə kimi qonşular Məmmədovlar ailəsinin harayına yetişib. Onların köməyi ilə mənzildəki əşyaların böyük hissəsi evdən çıxarılıb. Yanğın zamanı xəsarət alan olmasa da, ümumi sahəsi 57 kvadrat metr olan iki otaqlı evin yataq otağı tamamilə yanıb. Alov qısa zaman ərzində yanğın söndürənlər tərəfindən ram edilərək, evin digər otaqlarına keçməsinin qarşısı alınıb. Yanğın zamanı ziyan görən Məmmədovlar ailəsinin əksəriyyəti əqli qüsurlu şəxslərdir. Hələlik hadisənin hansı səbəbdən baş verdiyi məlum deyil.